Göygöl şəhəri, Sultan Palaşalı sarayı gəlin yaxından tanıyaq. Sultan Palas sarayının böyük fərqli foyesinin gözəlliyi göz qamaşdırır. Bəlgəli masası zala xüsusi gözəllik verir. Sultan Palazda toy edən hər bir kəsə daima rəhbəri tərəfindən xüsusi endirimlər, eyni zamanda dəyərli hədiyələr təqdim olunur. Yeni görkəmdə, yeni üslubda, tam fərqli bir saray, Sultan Palas 750 nəfərlik zalımızla xidmətinizdə. Ən son müasir işıq effektləri, eyni zamanda HD formatda video çəkiliş, harda Sultan Palazda. Toylarınızın unutulmaz və yadda qalmağını istərsinizsə, onda seçiminiz düşünmədən hara olsun, təbii ki, bizim ən gözəl, sevimli, rəqib tanımayan Sultan Palaz olsun. Sultan Palas, adı kimi tam fərqli bir saray.